Akşamınız xeyir olsun. ARB Xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Çox təəssüf ki, gündəm dəyişməyib və qardaş ölkədə dağıntılar altından acı xəbərlər gəlməkdədir. Son məlumata görə Türkiyədə zəlzələ nəticəsində 9057 nəfər həlak olub, 52979 nəfər xəsarət alıb. 6444 bina dağılıb. Dağıntılar altında 100 mindən çox insanın qaldığı deyilir. Dondurucu soyuq onların sağ qalma ehtimalını hər gün daha da azaldır. Zəlzələnin mərkəzi Kahramanmaraş vilayətinə səfər edən Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan dövlətin bütün imkanlarını səfərbər etdiyini bildirib. Dövlət başçısı bölgədə axtarış xilas etmə işlərinin gedişatı ilə tanış olub. Öncəki günlərdə havalimanı və yollarda yaranan çətinliklərin həll olunduğunu, müvafiq qurumlarla birlikdə vəziyyəti nəzarət altına aldıqlarını deyib. Prezident həmçinin zərər çəkmiş insanlara ilkin ehtiyaclarını qarşılamaq üçün maliyyə vəsaiti ayrıldığını əlavə edib. Vefat edenlerin sayısı 8574. Yaralı sayısı 49133. Yıkılan bina sayısı 6444. Şunu özellikle ifade etmek istiyorum. Burada benim vatandaşlarımın, benim milletimin bugüne kadar bu tür felaketlerde gösterdiği sabır neyse, inanıyorum ki bu felakette de aynı sabrı şu ana kadar benim vatandaşım gösterdi. Bundan sonra da yine gösterecektir. Türkiyə Prezidenti Azərbaycan xilas edicilərinin çalışdığı əraziyə də gedib. Türkiyə lideri zəlzələ bölgəsindəki mövcud vəziyyətlə yerində tanış olub. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin rəisi Etibar İsmayılov Türkiyə dövlət başçısına məruz edib. Rəcəb Tayyib Ərdoğan Azərbaycan prezidentinə təşəkkür edib. Biz necə Qarabağ müharibəsində qardaşlarımızın yanında olduqsa, Türkiyədəki fəlakətdə də İlham qardaşım bütün komandası ilə bizim yanımızda yer aldı. Şəxsən öz adımdan başda İlham Əliyev olmaqla burada çalışan heyətə təşəkkür edirəm. Statın sonu. Ən çox dağıntı və təlafatın olduğu 10 şəhərdə axtarış xilas etmə işləri davam edir. Fövqəladə Halların İdarə Olunması Agentliyindən verilən məlumata görə, hazırda ərazidə xilas etmə işlərində müxtəlif nazirlik və qurumlardan, o cümlədən yerli dəstək qruplarından ibarət olan 79110 nəfərlik heyət çalışır. Digər ölkələrdən gələn 5309 nəfər beynəlxalq axtarış xilas etmə qrupları da yardım üçün fəlakət bölgəsinə göndərilib. Zəlzələdən xilas olanların və yaxınlarının yerləşdirilməsi üçün müxtəlif bölgələrdə 70 mindən çox çadır qurulub. AFAD və Sosial Xidmətlər Nazirliyindən verilən açıqlamada əraziyə ümumilikdə 92738 çadır, 300 min adyal, 123395 çarpayı, 178732 yastıq, 4602 mətbəx dəsti, 3761 qızdırıcı göndərilib. Bundan yanaşı sosial, ictimai obyektlərdə, idman salonlarında, məscidlərdə mümkün olduqca insanları yerləşdirməyə çalışırlar. Ədliyyə Naziri Bəkir Bozdağ Diyarbəkirdə səfərdə olarkən o bölgədə 168421 vətəndaşı müxtəlif qapalı yerlərdə qonaq etdiklərini, həmçinin 773 çadır qurulduğunu və əlavə olaraq 7000 vətəndaşın yerləşdirildiyini açıqlayıb. Nazir əsas prioritetin insanların qurtarılması olduğunu desə də, belə böyük fəlakətə səbəb olan insanların da cəzasız qalmayacağını da vurğulayıb. Devam edəcək. İmali kusuru kastı olanlar varsa hepsi bunun hesabını verecek. Kimsenin yanına yaptığı yanlış bırakılmayacak. Ya bundan emin olun. Hatırladık ki fevralın 6'sında Türkiye'de 7,7 bal gücündə zəlzəl olub. Dağıdıcı zəlzələ Türkiye'nin 10 vilayetində 13,5 milyon insana təsir göstərib. Türkiye Prezidenti Recep Tayyip Erdoğan ölənlərin xatirəsini anmaq üçün ölkədə 7 günlük matəm elan edib. Bundan başqa 3 aylıq fövqəladə vəziyyət elan olunub. Zəlzələdə bir nəfər Azərbaycan vətəndaşı, 43 yaşlı Bakı şəhər sakini Nailə Bünyatova dünyasını dəyişib. Axtarışda olan 25 vətəndaşımız var. Bunu Azərbaycanın Türkiyədəki səfiri Rəşad Məmmədov jurnalistlərə açıqlamasında deyib. Səfirin sözlərinə görə onların axtarışda olması başlarına hansısa bir işin gəldiyinə işarə deyil. Telefonlarını itirmiş yaxud elektrik enerjisi olmadığı üçün telefonları sönmüş ola bilər. Bu siyahı böyük idi, lakin
azala-azala gedir. Səfir Malatya'da itkin düşen 4 Azərbaycanlı tələbənin də axtarışlarının davam etdirildiyini bildirib. Azərbaycanın xilas ediciləri dağıntılar altından daha bir qadının meydinə çıxarıblar. Kahramanmaraşda 7 mərtəbəli binanın dağıntıları altında aşkarlanan orta yaşlı qadının meydi çıxarılaraq adiyyəti üzrə təhvil verilib. Hazırda axtarış xilas etmə əməliyyatları davam etdirilir. İndiyədək Azərbaycan xilas ediciləri zəlzələdən ciddi zərər görmüş Kahramanmaraş şəhəri ərazisində həyata keçirdikləri axtarış xilas etmə əməliyyatları nəticəsində dağıntılar altından 5-i uşaq olmaqla 26 nəfəri sağ, 50 nəfərin isə meydini çıxararaq adiyyəti üzrə təhvil veriblər. Zəlzələ baş verən gündən indiyədək Türkiyədən Azərbaycana 205 nəfər vətəndaşımız təxliyə olunub. Bunu Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Ayxan Hacızadə deyib, bildirib ki, təxliyə prosesi avtobuslarla həyata keçirilir. Zəlzələdən zərər çəkmiş 12 vilayətdən 5 avtobus vasitəsilə Azərbaycan vətəndaşları və onların yaxın ailə üzvləri olan xarici ölkə vətəndaşları quru yolla Gürcüstan üzərindən Azərbaycana yola salınıb. Belə 200-dən çox vətəndaşımızsa hazırda Azərbaycana doğru yola çıxıb. Bu ağır günlərdə Türkiyənin yanında olmaq bizim üçün böyük şərəfdir. Bunu Prezident İlham Əliyev Türkiyənin Azərbaycandakı səfirliyini ziyarət edərkən deyib. Türkiyə-Azərbaycan artıq bir yumruqdur. Bir ürəkdir, bir candır deyən dövlət başçısı Azərbaycanın bərpa işlərində də yardım etməyə hazır olduğunu vurğulayıb. Mənim göstərişimlə bütün yardım məsələləri bir mərkəzdən idarə olunacaq. Prezident administrasiyasının rəhbərinə göstəriş verildi. Prezident İlham Əliyev bildirib ki, Azərbaycan xəstəxanalarında yaralıların müalicəsi üçün bütün şərait var. Həm Bakıda, digər şəhərlərdə, o cümlədən Naxçıvanda artıq çarpaylar ayrılıb. Əgər ehtiyac olarsa, Azərbaycan xəstələri gətirməyə də hazırdır. Paralel olaraq böyük bir qrup könüllü artıq yola düşür. Bizim böyük könüllü qruplarımız var. Həm Heydər Əliyev fondu nəzdində fəaliyyət göstərən könüllər, Asan könülləri. Yəni, onlar hər zaman Azərbaycanda, məsəl üçün, bədbəxt hadisə baş verdikdə, məsəl üçün, bizdə də Şamaxı, Aqsu, İsmailıda zəlzələ baş verdikdə, ilk o yardıma yetişən də onlar olmuşdu. Onlar da indi hərəkətdədir, yoldadır. Azərbaycan xalqı könüllü olaraq öz doğma qardaşlarına dəstək olmaq üçün kimin əlində nə var onu gətirir deyən dövlət başçısı qeyd edib ki, onun göstərişi ilə özəl şirkətlər artıq fəaliyyətə keçiblər. Həm maddi yardım, eyni zamanda texniki yardım göstərməyə başlayıblar. Bu xüsusda Sokarın adını çəkən prezident bildirib ki, şirkət eyni zamanda Türkiyə şirkətidir və əlində olan bütün imkanlarla yardım etməyə çalışır. Dövlət başçısı Türkiyədə Azərbaycan, eləcə də digər ölkələrdən gələn xilas edicilərin böyük işlər gördüyünü vurğulayıb. Əlbəttə ki, əsas burada yük və mənəvi yük Türkiyə hökuməti üzərinə düşür. Mənim qardaşım, hörmətli prezident dərhal bütün göstərişləri verdi, bütün nazirləri fəlakət zonalarına göndərmişdir və tam əminəm ki, güclü və qüdrətli Türkiyə dövləti bu çətinliyi daşacaq və tezliklə qurtarma, arama işlərin aparılmasında öz səylərini davam etdirəcək və ondan sonra təbii ki, bərpa işlərinə də biz qoşulmağa hazırıq. Yəni, Türkiyə-Azərbaycan artıq bir yumruqdur, bir ürəkdir, bir candır. Biz belə görürük, Türkiyə-Azərbaycan vətəndaşları da belə görür və bu ağır günlərdə Türkiyənin yanında olmaq bizim üçün böyük şərəfdir. Təbii fəlakətlər olur. Heç kim bundan sığortalı deyil, deyən İlham Əliyev qeyd edib ki, Türkiyə dövləti güclü dövlətdir və bu fəlakətlə də mübarizədə öz gücünü göstərir.
Azərbaycandan Türkiyəyə yardım kampaniyaları davam edir. Gələcəklər isti paltarlardır, uşaq pampeslərdir. Borcumuzdur. Bakı ilə yanaşı bölgələrdə də yardımlar toplanır. Mənim balalarımdır orada, hamısı. Hamısı mənim balalarımdır. Televizyonda göründük. Eşidəndə inanıb ürəyim var. Paytaxtda və rayonlarda olan toplanış yerləri Ayır bir xəbərdə. Hər birimizi qürurlandıran həmin o görüntüləri bir qədər sonra təqdim eləyəcəyik. Hələlik elə zəlzələdən yenə danışacağıq. Deməli, dəhşətli zəlzələnin 3-cü günündəyik. Dağıntılar altından insanların sağ yaxud cansız bədənlərini çıxarmaq üçün mübarizə davam edir. Amma hər saat ümidlər bir qədər də azalır. Dağıntılar altında aclıq, susuzluq, xəsarətlər və üstəlik dondurucu soyuq. Bütün gücünü səfərbər edən yerli və xarici ölkələrdən gəlmiş xilas edicilər bu gün də üzləri güldürə bildilər. Arkadaşım gösteriyor. Bakın bir mucizeyi görüyoruz. Bir mucizeyi ekranlara getiriyoruz şu anda. Ellerim bembeyaz olmuş. Çok üşüyorum. Bak deliği açtılar. Bol. Bak yaklaştılar sana Yağmur. Selam Ela geliyor. Hadi. Hadi kızım. Bak bir şey yapar. Görüyor musun? Bak. Tamam, tamam. Bir tane daha mı? Şazi Bey Mahallesi Güvenç Apartmanı'nda 3,5 yaşındaki Arif Kağan'ın şu anda canlı bir şekilde çıkarıldı Arif. Şu anda gel Allah size. Ver Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Başıyla beraber. Allah'ım, Allah'ım. Al. Açıl. Al şunları hemen. Battaniyesini al. Elini terpet. Ay maşallah, maşallah Zeynep. Aa, selam. Ben nereden bulaşırım? Tamam, ben senin yanına geleyim o zaman. Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Allahu Ekber! Tamam. Tamam. Aferin Muhammed. Aferin işte. Aferin dayısının gülü. Dayısının gülü. Gel. Sütünlenin. Gel bir. Hadi. Adamı. Ali'yi aldık. Allah'ın izniyle Ali aldık. Ali. Teşekkür ederim. Bəli, 3 gündür həm də möcüzələrə şahid edirik. Şahidlik eləyirik daha doğrusu. Ötən gündən hər baxdığımız görüntüdə qürurlanırıq. Elə bugün yayılan bu görüntü kimi. Hətta maşına yox, ürəyə bax deyə paylaşanlar oldu. Və bu görüntü
çox şeydən xəbər verirdi. Ən əsası insanlıqdan. Azərbaycanlıların qardaş Türkiyə xalqı üçün topladıqları yardımı, necə deyərlər, məkan tutmur. Yardımların toplandığı ünvanlarda dəyişiklik var. Yardımlar Heydər Əliyev adına idman kompleksində toplanır. Artıq bu ərazidə, belə deyək, həm geyimlər üçün, həm də ki, qida məhsulları üçün ayrı-ayrı bölmələr yaradılıb. Hamımız üzgünük, əlimizdən gələn, gücümüz çatan nə varsa Türk xalqının yanındayıq, qardaşlarımızın yanındayıq. Təzə geyimlərdir, əlcəklər, isti paltarlardır, uşaq pampersləridir, belə də geyimlər. Bütün əlimizdən, gücümüzdən çatan qədər öz dəstəyimizi eləmişik. Yığanlar, yastıqlar, biraz da geyim, borcumuzdur. Qida, paltar, hər bir şey yardım edirik burada hər kəsə. Yəni, Türkiyə həmişə yanındayıq. Bugün bir avtobusa yerləşdirib gətirdik. Planımız da var ki, iki avtobus, iki maşın gətirək. Ondan sonra növbəti günlərdə davamlı bu nə qədər davam edəcəksə elə gətirək. Əsasən qalın və təmiz geyimlərə ehtiyac olduğu üçün çeşidləmə zamanı bəzi paltar və ayaqqabılar göndəriləcək qutulara qoyulmur. Kaç tane yazlık kıyafet de çıktı, çok az sayıda. Onları da ayıkladık. Herkes elinden ne gelirse getirmiş, notlar yazmışlar, çocuklar şekerlerini göndermişler, oraya notlar yazmışlar. Çok duygusal şeylerle karşılaştık. Hepsinden Allah razı olsun. Önemli değil, ayıklıyoruz biz. Ama olabildiğince kalın. Orada çünkü hava sıcaklığı 0 derece, kar içinde hepsi. Orada artık onlarla uğraşmasınlar. Biz burada güzelce toparlanalım. Onlar sadece açıp dağıtsınlar. Bir de orada ayıklamaya hiç uğraşmasınlar. O yüzden olabildiğince güzel halde olanlar gelse çok daha mutlu olacağız. Azerbaycan halkından haişimiz şudur. Lütfen gıda, kuru gıda ve hazır gıda mahsullerine öncelik versinler, üstünlük versinler. Yeteri kadar paltar yığıştı. Şu anda bir hafta 10 gün boy süresince dayandırdık onu. Lütfen getirmesinler. Şu an için getirmesinler. Kek olabilir, peçanyalar olabilir, gofret olabilir. İnsanların anında açıp yiyebileceği şeylerden de istiyoruz biz. Ne zamana kadar devam edecek artık aksiyon? Bunda bir süre koymadık. Şu anda 30 gün ama bu artabilir de azalabilir de, bu duruma göre değişecek. Gün ərzində hansısa bir saat müəyyən etmişsiniz mi? Valla dün saat muayene ettik ama hiçbir işe yaramadı. 24 saat orada kaldık. Büyük ihtimal saat olmayacak bunda. Geceye kadar devam edecek. Heydər Əliyev Fondunun Regional İnkişaf İctimai Birliği de qardaş ölkəyə yardım etmək üçün kampaniyaya start verib. Yardımlar Neftçilər Prospektində yerləşən Əl Oyunları Sarayında yığılır, amma diqqət etməli olduğumuz məqamlar var. Bütün vətəndaşlar tərəfindən təqdim olunan geyimləri qəbul edirlər və çeşidləyirlər. Bir məsələni də qeyd etmək istərdik ki, sanitari epidemioloji vəziyyəti və virusun yayılması nəzərə alaraq artıq ikinci əl geyimlər və əşyalar qəbul edilmir. Həmçinin qida təhlükəsini də nəzərə alaraq qida məhsulları da qəbul edilmir. Xahiş edərdik ki, yanı etmək istəyən vətəndaşlar bu məsələlərə diqqət yetirsinlər. Təkcə geyim və qida ilə deyil, eyni zamanda maddi yardım etmək istəyən vətəndaşlar da var. Bunun üçün Türkiyənin Azərbaycandakı səfirliyinin rəsmi Facebook ünvanına daxil olaraq aidiyyatı bank hesab nömrələri ilə bağlı video təlimat vasitəsilə məlumat əldə etmək mümkündür. Səbinə Qurban, Həsən İltürk, ARB Xəbər. Bölgələrdə yaşayan insanlarımız da Türkiyəyə dəstək aksiyasına qoşulublar. Zəlzələdən əziyyət çəkən insanlar üçün humanitar yardımlar toplanır. Sakinlər, sahibkarlar, müəssisə və təşkilatlar ardı arası kəsilmədən şəhərlərdə yaradılan məntəqələrə ərzaq və əşyalar gətirirlər. Böyükdən kiçiyə hər kəs qardaş ölkədə zəlzələdən əziyyət çəkənlərə yardım etməyə çalışır. Mən belə başa düşürəm ki, bütün Azərbaycan millətinin, Türk dünyasının borcudur. Televizyonda göründə, eşidəndə inanır ki, ürəyim ağrıdı. Gəncə sakinləri Türkiyədə zəlzələdən əziyyət çəkənlərə yardım edirlər. Türkiyənin Gəncədəki baş konsulluğuna gələn insanlar lazımi ləvazimatları qonşu ölkəyə göndərirlər. Onlar hər zaman bizim yanımızda olub. Biz də bununla az da olsa dəstək olmaq istədik əlimizdən gələni. Bir karofka yeni mallar. Əlimizdən gələn gətirmişik. Bir də mən özüm də kampaniya başlatdım. Hal-hazırda mən 19 il Türkiyədə əsnaflıq eləmişəm, orada yaşamışam. Mənim bəlalarım da orada hamısı.
Hamısı mənim balalarımdır. Onlara Allah kömək olsun. Qadasını alım onların. Əşyalar 27 addadır. Gəncə şəhərində yerləşən Türkiyənin baş konsulluğundan verilən bir siyahı var. Həmin siyahı üzrə bütün əşyalar burada toplanır və buradan Türkiyəyə göndəriləcək. Kampaniyaya İmişli sakinləri də qoşulub. İmişli rayon mədəniyyət mərkəzində qərargah yaradılıb. Dəstək kampaniyasına qoşulan vətəndaşlar isti geyimlər, həmçinin müxtəlif zəruri əşyalar gətirərək qərargaha təhvil verirlər. Təşəbbüslə irəli çıxdıq və sağ olsunlar, hər kəs öz gücü çatan bacardığı qədər köməkliyi gətirirlər, İmişli Mədəniyyət Sarayının qarşısında təhvil verirlər. Rayonumuza aksiya başlatmışıq, qardaş ölkə Türkiyəyə dəstək edirik. Lənkəranlılar da qardaş ölkədəki vəziyyətə biganə qalmır. Adi vətəndaşlarla yanaşı yerli sahibkarlar, isti geyimlər, yataq dəstəri, yorğan döşəklər, zəruri məişət avadanlıqları, qızdırıcılar, tibbi ləvazimatları toplayaraq zəlzələdən ziyan çəkənlərə göndərirlər. Əlimizdən gələni qardaşlarımız üçün gətirmişik, inşallah ki, istifadə olunur. Çoxu uşaqlar üçün gətirmişik. Corab, isti corab, əlcək, papaq kimi, pampers kimi, nəm salfetka kimi, bir də ki, yeməli şeylər quru. Bu yardım, yəni, daha da neçə gün davam etsə, əlimizdən gələn köməkliyi yenə də əsirgəməlik. Humanitar yardıma Masallı, Astara, Lerik, Yardımlı, Cəllabat, Biləsuvar və digər rayon sakinləri də qoşulublar. Elə Türkiyə ilə eyni vaxtda zəlzələnin yaşandığı Suriyada təbii fəlakət nəticəsində ölənlərin sayı 2000-ə keçib. Bu barədə Beynəlxalq Qızıl Xaç Komitəsi məlumat verib. Bildirilib ki, 5000-ə yaxın ailə evini itirib, 50000 ailənin təcili yardıma ehtiyacı var. Ölən və yaralananların sayının daha da artacağı gözlənilir. Zəlzələdən sonra yayılan görüntü xeyli sual yaratdı. Burayı görüyorsunuz mu? Bax, bax. Başıdakı tikinti materialları bazarda üst tutduq. Petin zəif tərəfinə düşür. Şirkətlər niyə bu daşa üstünlüyü verir? 16 mərtəbəli binanın 6-cı mərtəbəsindəyik. Azərbaycanda istehsal olunan kərpiclərin keyfiyyətindən danışacağıq. Əmək pensiyasının minimum məbləği 240 manatdan 280 manata çatdırılıb. Bu, Prezident İlham Əliyevin təsdiqlədiyi əmək pensiyaları haqqında qanuna edilən dəyişiklikdə əksini tapıb. Qanun fevralın 1-dən tətbiq olunur, artım təxminən 100 mindən çox pensiyacını əhatə edir. Prezident İlham Əliyev dini qurumlara maliyyə yardımı göstərməsi haqqında sərəncam imzalayıb. Sənədə əsasən Prezidentin ehtiyat fondundan Qafqaz Müsəlmanları İdarəsinə 1 milyon, Rus Pravoslav Kilsəsinin Bakı və Azərbaycan Yeparxiyası dini qurumu, Bakı Dağ Yəhudiləri dini icması, Avropa Yəhudilərinin Bakı dini icması, Katolik Kilsəsinin Apostol Prefekturası dini qurumu, Alban Udi Xristiyan dini icmasının hər birinə 350 min, habelə digər qeyri-İslam dini icması, İcmalarına maddi dəstək məqsədi ilə dini qurumlarla iş üzrə Dövlət Komitəsinin tabeliyində mənəvi dəyərlərin təbliği fonduna 350 min manat vəsait ayrılıb. Tofiq Quliyevin əsərləri Azərbaycan mədəniyyət aləmində bir inqilab edib. Daha doğrusu əsərləri ilə Tofiq Quliyev həm görkəmli bəstəkar, həm Azərbaycanda caz sənətinin banisi də adlandırıla bilər. Prezident İlham Əliyev görkəmli bəstəkar, xalq artisti, dövlət mükafatı laureatı Tofiq Quliyevin abidəsinin açılışında iştirak edərkən belə deyib. Dövlət başçısı böyük mədəniyyət xadiminin Azərbaycan xalqının sevgisini qazandığını, onun əsərlərinin böyük sərvəti olduğunu bildirib. Bu əsərlər ölməz əsərlərdir. Bugün də səslənir. Bundan sonra da uzun illər ərzində səslənəcək. Çünki bu əsərlərin mahiyyətində həm Tofiq Quliyevin istedadı, eyni zamanda Azərbaycan xalqına doğma Bakı şəhərinə olan məhəbbəti dayanır. Tofiq Quliyev öz xalqına çox bağlı idi. Azərbaycan, Bakı haqqında onun əsərləri bunu göstərir. Eyni zamanda onu tanıyanlar yaxşı bilirlər ki, çox gözəl insan, gözəl ziyalı idi. Sözün əsl mənasında böyük mədəniyyət xadimi idi.
və öz fəaliyyəti ilə, öz əsərləri ilə, eyni zamanda Azərbaycanın ictimai həyatındakı rolu ilə tarixdə öz layiqli yerini tutmuşdur. Və Türkiyədəki zəlzələ mövzusuna qayıdırıq. Prezident İlham Əliyevin göstərişinə əsasən Türkiyəyə ezan olmuş Azərbaycan ordusunun hərbi tibbi personalı Qəhrəmanmaraşda fəaliyyətə başlayıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, tibb personalımız hərbi həkimlərin Səhra Hospitalında Türkiyənin Səhiyyə Nazirliyinin əməkdaşları ilə koordinasiyalı şəkildə zəlzələ nəticəsində xəsarət alanların qəbulu, qeydiyyatı, çeşidlənməsi, əməliyyat olunması və aidiyyəti üzrə digər tibb müəssisələrinə göndərilməsi işlərində fəal iştirak edirlər. 20 nəfərlik heyətə ümumi cərrah, travmatoloq, lor cərrah, oftalmoloq, neyrocərrah, revmatoloq, patoloq, anesteziyoloq, plastik, rekonstruktiv cərrah daxildir. Hörmətli tamaşaçılar, bir qədər sonra biz Türkiyə zəlzələ bölgəsinə bağlanacağıq. Qəhrəmanmaraş Azərbaycan Təhsil Mədəniyyət və Həmrəylik Dərnəyinin sədri Tural Şahbazlıdan ən son məlumatları öyrənməyə çalışacağıq və hələlik isə anonsunu etdiyimiz süjeti təqdim edirik. Qırmızı içi boş kərpiç hündür mərtəbəli tikillərdə ən çox istifadə edilən materiallardandır. Bakıda bütün hündür mərtəbəli binalarda bu daşlardan işlədilir. Zəlzələdən sonra Türkiyədən yayılan bir video isə ortaya xeyli sual çıxarır. Əslində kərpic keyfiyyətinə və dözümlüyünə görə mişar daşından xeyli geri qalır. Amma bu o demək deyil ki, bu daş toxunanda ovxalanıb töküləcək qədər zəif materialdır. Kərpic istehsalı və satışı ilə məşğul olanlar belə deyir. Yəni aşıq satır, qırlasdır. Kərpic hansı halda keyfiyyətsiz ola bilər? O kərpicdən baxır da, istili temperatur məsələn zəif olanda kərpic boz olur, məsələn keyfiyyətsiz olur. Bu haradasa 1000-1300 dərəcədə bişmiş kərpicdir. Özünə rəngini görsən qıpqırmızıdır. Təsadüfən ola bilər. O da kərpicin içində 10.000-də 100 dənə, 50 dənə. Yoxsa o keyfiyyətsiz, niyə keyfiyyətsiz olur ki? Yaxşı bişmir, yoxsa necə? Harda ki, peçin zəif tərəfinə düşür, uzaq yerinə düşür, biraz istilik ona az dəyər. Mütəxəssislər deyir ki, kərpic iki növdə olur. Biri otaqlar arası divarların hörülməsində, digəri fasad hissədə istifadə üçün nəzərdə tutulub. Amma heç bir halda yük götürən material deyil. 16 mərtəbəli binanın 6-cı mərtəbəsindəyik. Əraziyə nəzər salanda görürük ki, əsas dayaqlar betondandır. Yəni tərkibində armatur materiallar olan betondan. Qırmızı kərpiclər isə yalnız otaqlar arasındakı divarlara hörülür. Yəni bu istiqamətdə istifadə olunur. Yəni bu kərpic binanın əsas təməli demək deyil. Təməldə adətən mişardaşından istifadə edirlər. Ancaq yuxarıda mərtəbələrdə, yaşayış olan hissələrdə kərpicdən istifadə edirlər. Boşluqlu kərpiclər yüngüldür deyə, binanı ağırlaşdırmasın deyə, həm də yüklənməsin deyə ondan istifadə edirlər. Yəni bir rolu var bunun zəlzəliyə qarşı davamlıqda? Yoxsa binanın özülü betondansa bir rolu yoxsa? Əsas yük daşıyan deyil. Mənzillərin arasıdır, araç kəsmələrinin hörgüsündə istifadə olunur. Yük daşıyan ancaq monolit konstruksiyadır. Amma bu o demək deyil ki, ara kəsmələrdə keyfiyyətsiz kərpicdən istifadə edilə bilər. Mütəxəssislərin fikrincə tikinti sahəsindəki bütün materiallar əvvəlcə xüsusi laboratoriyalarda sınaqdan keçirilməlidir. Türkiyədə çəkilən bu videodakı kərpiclərin hansı temperaturda bişirildiyi yaxud sınaqdan keçirilib-keçirilmədiyini isə deyə bilmərik. Burayı görürsünüz mü? Bax, bax. Gündüz Vaqifoğlu, Namiq Abdullayev, ARB Xəbər. Tovuzda baş verən qəzada iki nəfər dünyasını dəyişdi. İçində xəstə var idi. O xəstəyi rayona aparırdılar. Gəncədə maşın qarət edildi, yandırıldı. İçindən bir dənə qara paltarı, orta boylu, arıq oğlan uşaq. Bax, belə çıxdı, qaçdı. Günün hadisələrindən xəbəriniz olsun.
Bəli, davam edirik. Paytaxtın Papalin və Kubinka kimi tanınan ərazilərində narkotik vasitələrin satışı ilə məşğul olan şəxslərə qarşı növbəti əməliyyatlar keçirilib. Narkotik satan 13 nəfər saxlanılıb. Həmin şəxslərdən ümumilikdə 2 kilograma yaxın heroin, tiryək, metamfetamin və satışı qadağan olunan psixotrop tərkibli həblər aşkarlanıb. Saxlanılanlar narkotik vasitələri şəxsi istifadələri ilə yanaşı paytaxtda satmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Əməliyyat nəticəsində tutulan şəxslərdən bəzilərinin gənclər və yeniyetmələr arasında narkotik vasitələrin təbliği ilə məşğul olduqları da müəyyənləşdirilib. Faktlarla bağlı toplanan materiallar rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib və bu şəxslərin hər biri barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Şəkinin aşağı Göynük kəndində fərdi yaşayış evində yanğın olub. Şamil Babayevə məxsus ümumi sahəsi 110 kvadrat metr olan bir mərtəbəli iki otaq və eyvandan ibarət evdə yanğının söndürülməsi üçün əraziyə Fövqəladə Hallar Nazirliyindən rayon dövlət yanğından mühafizə hissəsindən iki yanğın söndürən maşını və şəxsi heyəti cəlb edilib. Evin 90 kvadrat metrlik sahəsi və əşyaları yanıb, yaxınlıqdakı tikililər yanğından mühafizə edilib. Gəncədə sübh çağı avtomobil yanıb. Maşını qarət edən şəxs və ya şəxslərin yandırdığı deyilir. Gəncədə səhər saatlarında yanğın olub. Hadisə şəhərin Aydınbəyov küçəsində yaşayış binalarının birinin qarşısında qeydə alınıb. Naməlum şəxslər Ana Rəhmədova məxsus VAZ-2105 markalı avtomobili qarət etdikdən sonra maşına od vurub, ərazidən qaçıblar. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən qüvvələri cəlb edilsə də, maşın tamamilə yanıb. Yaxınlıqdakı evlər və avtomobillər yanğından mühafizə edilib. Avtomobil sahibinə 6500-7000 manat civarında ziyan dəyib. Maşın burada çox tərəfdə dayanmışdı. Qonşu da gecə orada saxlanmışdı. Axşam işdən gəlib orada saxlanmışdı. Qonşu o bir binada olan səhər-səhər həyat yoldaşının işi aparanda görüş bir nəfər arxada bagaj tərəfsizədə nəsə eşələnmiş. Elə bilib mənəm, daha heç nə deməyibdi. Ondan sonra bu yanğın baş veribdi. Mən səhər-səhər 8-10 dəqiqə işləmiş. Gördüm möhkəm işıq yandı. İkinci məsələdə olan pərdə məsələdə gördüm maşın yanır. Maşın, heç bilmədim bizim maşın olduğunu hələ. Çindən bir dənə qara paltarı, orta boylu, arıq, oğlan uşaq. Bax, belə çıxdı, qaçdı. Çıxdı, qaçdı, onun kimi də cəmat söküldü, gəldilər, onun bacarını gəldi, söndürdü, belə. Hadisə yerinə Gəncə şəhər Baş Polis İdarəsinin əməkdaşları cəlb olunub, avtomobildən əl izləri götürülüb. Faktla bağlı araşdırmalar başlanılıb, müvafiq ekspertizə təyin olunub. Ekspertizanın rəyindən sonra araşdırılmaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Hazırda hadisəni törədən şəxs və ya şəxslərin tapılması istiqamətində əməliyyat axtarışlarına başlanıb. Tovuzda ağır yol qəzası olub. Hadisə Əlimərdanlı kəndində yaşanıb. VAZ-2101 və Mitsubishi markalı avtomobillər toqquşub. Nəticədə VAZ-da olan 4 nəfərdən ikisi 47 yaşlı Əli Abuzərov və həmyaşıdı Nabat Abbasova ölüb. 3 nəfər 58 yaşlı Asiman Abuzərov, 53 yaşlı Natiq Qasımov və 59 yaşlı Mayil Quliyev xəsarət alıblar. Faktla bağlı araşdırma aparılır. Mol 11-in içində xəstə var idi. O xəstəyi rayona aparırdılar. Rayona aparanda, o bunlar rayona gedəndə bu maşın da qabaq-qabağa streçi gəlir. Streçi gələndə, bax, bu onu yolla keçib, onu sağ tərəfinə vurub oraya yığıb. İlə bu günlərdə yollarda daha ehtiyatlı olmaq lazımdır. Çünki Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə sulu qar və qar yağacağı gözlənilir. Havanın temperaturu gecə 0-2 dərəcə, şaxda gündüz 1 dərəcəyə dək isti olacaq. Bölgələrdə havanın arabir yağıntılı olacağı, fasilələrlə sulu qar və qar yağacağı gözlənilir. Əsasən dağlıq və dağətəy rayonlarda intensiv olacağı ehtimalı var. Temperatur gecə 0-4 dərəcə, gündüz 4-7 dərəcə isti, dağlarda gecə 10-15 gündüz 3-8 dərəcə şaxta olacaq, yolların buz bağlayacağı bildirilir. Və
Bəli, hörmətli tamaşaçılar, bir qədər əvvəl qeyd etdiyim kimi, indi Türkiyə zəlzələ bölgəsinə Kahramanmaraşa bağlanacağıq və burada Azərbaycan Təhsil, Mədəniyyət və Həmrəylik Dərnəyinin sədri Tural Şahbazlı bizi gözləyir. Tural bəy, axşamınız xeyir olsun. Bölgədə hazırda vəziyyət necədir və azərbaycanlıların vəziyyəti ilə bağlı hansı məlumatlar var? Tələbələrimizin itkin düşüb, onların axtarışları davam etdirilir. Sizə eşidək. Salam, ilk öncə Kahramanmaraş şəhərindən sizləri salamlayıram. Təbii ki, hal-hazırda bu yayını eləmək də bizə bir qədər çətindir, çünki şəhərdə elektrik və internet yoxdur, şəbəkə yoxdur. 6 fevral saat 5 radələrində Kahramanmaraşda 7.6 bal gücündə bir zəlzələ oldu. Bu zəlzələdə zəlzələnin olduğu baş verdiyi 2 saatlərin ilk dəqiqələrdən etibarən biz mənim yaşadığım ev binada döktü, amma şükür biz sağ salamat tutduq, amma ilk dəqiqələrdən etibarən tələbələrimizə, dostlarımıza, hər kəsə ulaşdıq, tələbələrimizin vəziyyəti ilə maraqlandıq. Burada yaşayan ailələrimizin, Azərbaycan ailələrin, tələbələrin vəziyyəti ilə maraqlandıq. Bizdə olan ilk məlumata görə Kahramanmaraşda hal-hazırda 56 Azərbaycanlı tələbəmiz var və 170-ə yaxın normal sivil vətəndaşımız var. Sağ olsun, zəlzələnin ilk dəqiqələrindən etibarən həm Azərbaycan dövlətimizin, həm Azərbaycan Ankara təfirliyimizin, həm də diaspora komitəmizin dəstəyini hiss elədik. İlk dəqiqələrdən etibarən şəbəkənin az olmasına, heç olmamasına baxmayaraq, həm diaspora komitəmizdən, həm təhsil müşavirliyimizdən, Ankaradan, həm səfirliyimizdən bizlə sağ olsunlar, maraqlandılar və operativ bir şəkildə Azərbaycan vətəndaşlarının bölgədən təxliyəsi həyata keçirildi və dünən ilk avtobus Kahramanmaraşdan Azərbaycana yola çıxdı. Bugün də az öncə bir avtobusumuz yola çıxdı və bu təxliyə də vətəndaşlarımıza bir yerə toplayıb ulaşdığımız müddətdə də təxliyə davam edir. Tural bəy, çox sağ olun. Təşəkkür edirik məlumata görə. Və hörmətli tamaşaçılar, bir daha xatırladım ki, biz Türkiyədə zəlzələ bölgəsindən Kahramanmaraşdan ən son məlumatı öyrəndik və burada olan Azərbaycan Təhsil, Mədəniyyət və Həmrəylik Dərnəyinin sədri Tural Şahbazlı orada olan azərbaycanlıların vəziyyəti ilə bağlı bizə məlumatları çatdırdı və yenə də dağıntılar altından insanların sağ çıxacağı ümidi hər birimizin içində var və biz inanırıq ki, xilas edicilər yenə hər saniyə, hər dəqiqə və hər gün üzümüzü güldürə biləcək və orada olan hər bir milliyyətindən asılı olmayaraq hər kəsin yardımçısı olsun Allah və elə bu ümidlə də, bu arzu ilə də buraxışımızı yekunlaşdırırıq. Sabah eyni vaxtda görüşəcəyik. Diqqətinizə görə minnətdaram.